Canlı Kitaplıhahesi Narın desteğiyle ile Ömər Seyfətdin Türk ədəbiyyatının tanınmış hekayə yazıcısıdır. Kiçik həcmli hekayələri ilə ədəbiyyatda güclü iz buraxıb. Ədəbiyyata türkçülük anlayışı gətirənlərdən hesab edilir. Qısa həyatı zəngin yaradıcılığı ilə seçilmişdir. Ömər Seyfətdin 1884-cü ildə Anadan olub. Öz yaşıtlarından fərqli olaraq o məktəbə 4 yaşında getmiş və məktəbdə fəallığı ilə seçilmişdir. Ailələrinin İstanbul'a köçməsi səbəbindən Ömər Seyfət din təhsilini məktəbi Osmanlıyədə davam elətdirmişdir. O təhsilini Ədrinədə tamamlamışdır. Ömər Seyfət din daha sonra Məktəbi hərbiyyədə təhsil almış, ədəbiyyata da bu dövrlərdə şeir yazmaqla gəlmişdir. O, hərbi təhsilini Türkiyənin müxtəlif şəhərlərində davam elətdirmiş. 1906-cı ildə İzmir Jandarm məktəbinə müəllim təyin edilmişdir. Ömər Seyfət din bir neçə müddət Bolqarıstanda müxtəlif vəzifələrdə çalışmışdır. Balkanlarda gedən anti-türk hərəkətini müşahidə etmiş, onlara qarşı mübarizənin iştirakçısı olmuşdur. Ömər Seyfətdin 1910-cu ildə əskerlikdən azad olunmuşdur. Bundan sonra isə Gənc Qələmlər birliyində çalışmışdır. Ömər Seyfətdinin ilk mənsuməsi məcmui ədəbiyyatda nəşr olunsa da Əsil ədəbi fəaliyyətə Gənc Qələmlər məcmuəsində çap elətdirdiyi məqalələrlə başlayıb. Qısa vaxtda o Ziya Göyalpla birlikdə bu təşkilatın nəzdində Türkçü ədəbiyyat cəbhəsi yaratmışdır. 1912-ci ildə Balkan müharibəsi başladığı üçün Ömər Seyfəddin yenidən orduya çağırılmışdır. O, Yunanstanla aparılan döyüşlərin birində əsir düşmüş və Nafilyon qəsəbəsində 1 il əsirlik həyatı keçirmişdir. Əsirlik həyatı başa çatdıqdan sonra Ömər Seyfətiddin İstanbula qayıtmış və Türk sözü məcmuəsində baş mühərrir işləmişdir. Ömər Seyfətiddinin mühərrir olduğu məcmuədə Balkan müharibəsində və əsirlikdə şahid olduğu hadisələri özündə əks etlətdirən bir çox əsərlər çap edilədir. Görkəmli yazıçı Türk sözü məcmuəsində çalışmaqla yanaşı, eyni zamanda müəllimliyi də eləmişdir. Onun İstanbul Kişi müəllim məktəbində müəllimliyi fəaliyyəti xüsusi diqqət çəlbəyir. Ömər Seyfətddin yaradıcılığının 1913-cü il dövrü onun sənətinin yeni mərhələsi kimi xarakterizə olunur. Bu mərhələdə onun hekayələri ilə yanaşı, həm də sadə dil uğrunda mübarizəsini özündə əks etdirən çoxsaylı yazıları maraq doğurur. Ömər Seyfətddinin rəhbərlik elədiyi Bilgi Dərnəyi adlı ədəbi qurum türk dilinin saflığı uğrunda mübarizə aparır, sərvəti fununçulara qarşı kəskin etiraz eləyirdi. Yaranmış ədəbi təşkilat türk dilini qorlayanları, xüsusilə sərvətli finansçıları ədəbiyyat zalımları adlandırır. Bütün sağlam qüvvələri türk dilinin düşmənlərinə hesab elədikləri bu zalımlarla mübarizəyə səsləyirdi. Ömər Seyfətdin ömrünün sonlarında qəzetçilik fəaliyyəti ilə daha çox məşğul olmuşdur. O, Böyük məcmuə və Zaman qəzeti kimi nüfuzlu mətbu orqanlarda çalışmışdır. Ömər Seyfətdin yaradıcılığının ən məhsuldar dövründə amansız xəstəliklə üzləşmiş və 1920-ci ildə 36 yaşında dünyasını dəyişmişdir. Ömər Seyfətdin Başını verməyən şəhid. Haqbudur ki, o qazilərin içində belə igidlər olmasaydı, Zəngətəvarın bu qədər yaxınlığında 4 yan kafir hasarı ikən gözləmə, ləngiyib dayanma, özəlliklə belə bir cəngə çalışma mümkünsuz idi. Peçevi tarixi Peçevi İbrahim Əfəndinin 1574-1650 Macaristanın Peç şəhərində doğulub. Osmanlı tarixçiləri arasında ilk şəxsdir ki, əcnəbi tarixçilərdən tərcümə eləyib. 2 cildlik tarix kitabı Tarixi Peçevi adlanır. İlk dəfə 1864-cü ildə İstanbulda çap edilib. 1-ci cild Qanun Süleymanın 1495-1566 10-cu Osmanlı sultanı tahta çıxması ilə 1520-ci ildən başlayır. 1575-ci ildə onun oğlu 2-ci Səlimin hamamda sərxoş halda əylənərkən mərmər -mər üzərində sürüşüb ölməsi ilə bitir. 2-ci cild 3-cü Muradın 1546-1595 12-ci -12 Osmanlı sultanı tahta çıxması ilə başlayıb 4-cü Muradın 1612-1640, 17-ci Osmanlı sultanı ölümü ilə sona çatır. Bayram ərefəsi idi. 2 gün sonrakı bayram üçün hazırlanan bəyaz qurbanlıqlar ki, qrijqal palankasının ətrafını doldururdular. Palanka Ucu şiş payalarla əhatələnmiş hərbi istehkam. Qarşıda yarım mil o tərəfdə Toyğun Paşanın son müharibəsindən çılğın, qışın hiddəti sayəsində qurtulan Zigetvár qalasından qap qara kölgəsi sönmüş bir yanar dağ kimi dururdu. Zigetvár Macaristan ərazisində qala. Sultan Süleyman məhz bu qalanın alınması zamanı ordugahda dünyasını dəyişmişdi. Qoşunun sultanın ölümündən xəbər tutub ruhdan düşməməsi üçün Qanun Süleymanın daxili orqanları çıxarılıb, yaxınlıqdakı meşədə basdırılır. Bədəninin içini doldurur, zərxara libaslar geydirib sultanı yatağa uzadırlar. Yalnız zicet var qala salındıqdan sonra sultanın öldüyü bildirilir və İstanbul'a gətirilib, təm tərəqla dəfn olunur. Havanın üzü dönmüşdür. Sanki üfüqi paslanmış dəmir rəngində ağır bulud yığınları əzir, sürü-sürü uçan qarğalar hasarın üstündən keçərkən Gizli bir qara xəbər gətirirlərmiş kimi acı acı qarıldaşırdılar. Palanka qapısından sağındakı gövdə sıpərində sahibsiz bir kölgə qədər sakit dayanmış quru kadı yavaşca qımıldandı. Kadı Osmanlı imperiyasında qazılıq, ədliyə səlahiyyəti olan şəxs. Günortadan bəri rütubətli ruzigarın altında düşünür, uzaqda duman içində görünən qırquşun rəngli qüllələrə baxırdı. Buların hamısı Türklərin əlində idi. Yalnız bu ziget var, yığılmaz bir ölüm səddi halında qızıl alma yolunu kəsirdi. Sanki bu uğursuz qarğalar da onun mazğallarından daşıb çıxır, anlaşılmaz bir dilin çirkin söyüşlərinə bənzəyən səsləri ilə hər tərəfə qarıltı saçırdılar. Qoru kadı ah deyə içini çəkdi. İncə damarlı boynunun üstündə daş tobbuz kimi duran qabarıq alnına diri başını tərpətdi. Yaşıl sarığını arxaya itələdi. Islaq gözlərini ovuşdurdu. İndiyə qədər əskər olmadığı halda dəfələrlə müharibəyə girmişdi. Düşünürdü ki, bir neçə min yenicəri ilə 4-5 topu olsaydı, bir gecənin içində bu qalana almaq elə də çətin bir iş deyildi. Palankanın komandanı Əhməd bəy digər ordubəyləri ilə bərabər Toyğun paşanın ordusuna qatılıb Kapuşvarın fətinə getmişdi. Kapuşvar Macaristan dilində Kapos var. Budapeştin 186 kilometrliyində yerləşir. Qapışvardan sonra Zigetvari Saran ordusu qışın aman verməz zoruyla zəbt dişini yarıda buraxaraq Budinə dönüncə o da əskərləri ilə təkrar palankasına gəlməmiş, Toyğun paşanın yanında qalmışdı. Budin Budapeştin bu da hissəsi. Osmanlı idarəçiliyi zamanı Budin vilayəti yaradılmışdı. 1541-ci ildə sultanlıq, Buda və Peşti bir adda birləşdirdi. Bu gün Qrişqaldan 6 mil uzaqdaydı. İndi işlər Qurokadanın öhtəsində qalmışdı. Palankanı yalnız o idarə eləyirdi. Kadı əsmər, arıq üzünü büzüşdürdü. Amma top tüfəngi əskəri az olduğu halda necə eləməli deyə düşündü. Bütün gənc savaşçıları Əhmədbəy özü ilə aparmışdı. Qasanın içindəkilər zəiflərdən, gözdətçilərdən, xəstələrdən, yaşlı olan sipahilərdən ibarətdir. Hamısı birlikdə 113 nəfərdir. Düşmən hər halda digər palankalardan çəkinirdi, yoxsa mütləq almağa girişərdi. Bir az əyildi. Dirsəklərini incə yosunlu, soyuq sipərə dayadı. Aşağıya baxdı. 2-3 əsgər bəyaz qoyunların arasında dolaşırdı. Bir əskər ovcunun içi ilə qarşısına keçdiyi iri bir qoçun başına toxunaraq qızışdırır. Obirlər əlləri silahlarında bu oyunu seyr eləyirlər. Bağırdı: "Oynamayın bu heyvanla!" Əskərlər başlarını yuxarıdan gələn səsə doğru qaldırdılar. Quru çadırdan hamısı çəkinirdi. Çox sərt, tələbkar, əsəbi bir adamdır. Səhərdən axşama qədər namaz qıllar, zikr eləyər, gecələri gözünə yoxu getməzdi. Hələ yatıb uyuduğunu qalada görən yox idi. Vali Əhməd bəy ona bizim yarasa deyərdi. Zavallının səhəri diri gözlə açmaq deyilən xəstəliyini yozanlar da vardı. Təkrar bağırdı. Haydı, artıq axşamdır. İçəri gətirin onları. Əskərlər qoyunları toplamağa başladılar. Quru kadının dirsəkləri ağrıdı. Dikəlib təkrar zigetvara baxdı. Üz tərəfindəki göl çirkli mis bir lövhə kimi yerə çökmüşdü. Qarğalar havaya boşaldılmış bir torba canlı kömür qırıntıları kimi qarmaqarışıq halda ötüb keçir, sükutu parçalayan kəskin, sivri səsləri ilə qaraldaşırdılar. Qalbində ağır bir sıxıntı duydu. "Xeyr, inşallah," dedi. Canı o qədər sıxılırdı ki, əlləri arxasında, başını yerə dikmiş halda, ayağının altındakı daşlara diqqətlə baxaraq yavaş-yavaş yeridi dərin bir qaranlıq quyunu andıran pilləkənlərin dar pillələrində qeyb oldu. Ərəfə səhəri hər kəs yuxudaykən o həmişəki kimi yenə oyaqdı. Məscid otağının önündəki daş əlüz yanında iki qatdanıb abdəstsini təzəliyirdi. Gecə hələ qara ətəklərini tamamilə yığmamışdı. Bağçaya çıxan qapının astanasında asılı qəndil sönük işığı ilə divarları titrədirdi. Hey çavuşbaşı, hey Əlindəki su qabından əlini çəkdi. Qulaq verdi. Bu qüllədəki növbətçinin səsi idi. Qolları çırmalı, ayaqları yalın, başında təkə, cəld yuxarıya tələsdi. Piləkəndə çavuş arıq gəldi. Onu itələdi, yürüdü. Növbətçinin yanına çıxdı. Nə var? Qaladan düşmən çıxıb bir tərəfə gəlir. Sökülən dan yerində qara bir qaya kimi duran ziqet varə baxdı. Bu qayadan tünd, uzun bir qoraltı süzülür, palankaya doğru axırdı. "Üstümüzə gəlirlər," deyib çavuşa tərəf döndü. "Haydi, əskərləri oyandır. Qurban bayramını bu gündən başlayırıq. Tələs, topçunu da tez yanıma göndər." Çavuş bir əli ilə müstəbiliqəsini tutaraq tələsdi. Pillələrdə görünməz oldu. Quru cadı uzaqda hələ qara bir ləkə kimi yavaş-yavaş irəliləyən düşmən alayına diqqətlə baxdı. Gözlərini qıydı, açdı. Önlərində bir neçə topda sürükləyirdilər. Minlərdən çox olardılar. Halbuki Hasardakı əsgərlər onun özü ilə bərabər 114 nəfərdi. Amma yenə öhdələrindən gələrik dedi. Yuxudan oyanan yuxarı yüyürdü. Hasar qapısının yaxşı-yaxşı bağlanmasına əmr elədi. Sarığını, cübbəsini, qılıncını, tüfəngini gətirtdi. Topçu gəlincə ona da dərhal xəbər toplarını atmasını tapşırdım. Bu bir adətdir. Hücuma uğrayan bir palanka dərhal işarət topu ataraq ətrafındakı qüllələri köməyə çağılardım. Çox keçmədi ki, düşmən hasarın önündə hərbi nizamla düzəlməyə başladı. Toplar çox başlayac, daha balalar kimi qara ağızlarını divarlara çevirmişdi. Türkcə bağırdılar. Sizə təklifimiz var. Elçimizi içəri qəbul edirsinizmi? Quru qadı qəbul eləyirik. Göndərin gəlsin. cavabını verdi. Divarlar qalxanlı, tüfəngli, oxlu əsgərlərlə dolmuşdu. Palankanın ruhu, nəhşəsi, əhli keyfi olan iki doz bu əsnada məzəli danışıqları ilə yenə hamını güldürürdü. Buların ikisinə də dəli deyirdilər. Dəli Məhəmməd və dəli Hüseyrəv Sərhəd müharibələrində ağla sığmayacaq igidlikləri ilə əfsanəvi qəhrəmanlar kimi inanılmaz bir şöhrət qazanan bu iki dəli heç bir nizama, heç bir qaydaya, heç bir intizamə girməyən, dünya malında gözləri olmayan Anadolu dervişlərindəndir. Hər zəfərdən sonra komandanlar onlara rütbə, mükafat, qiymətli qılınc kimi hədiyyələr vermək istədikdə gülərdilər. İstəmirik, fani vücuda kəfən gərəkdir. Hədiyyə nadanları sevindirər deyib haqq uğrundakı mübarizələrinə pay mükafat tərif qəbul eləməzdilər. Hərb onların bayramı idi. Tüfənglər oxlar atılmağa, toplar yurlamağa, qılınclar, qalxanlar şaqqıldamağa başladımı, o dəqiqə coşar, özlərini unutdar, nərələr çəkərəyi düşmən səfərlərinə soxulardılar. Alovu gözlə təqib eləyə bilməyən bir canlı ildırım olub ota dönərdilər. Quru qadın onların hər kəsi güldürən münaqişələrini, zarafatlarını gülümsəyərə dinlərkən elçini yanına gətirtdi. İki dəli də susdu. Hər kəs qulaq kəsildi. Bu elçi türkçə bilirdi. Təkəbbürlü bir tövürlə təkliflərini söylədi. Balankanı müharişəyə allan Zigetvar komandanı Kratsan idi. Yanında 2000-ə yaxın savaşçısı vardı. Qrişqalan Vire ilə verilməsini istəyirdi. Vire qalanın təslimü üçün danışıq yolu. Ocağa, pirə, xaça, incilə, zəbura and içir. Çıxıb gedərlərsə heç bir ziyan toxunmayacağına dair söz verirdi. Quru adı çox gözəl. Haydi get. Biz aramızda anlaşaq, qərarımızı sizə günortadan sonra bildirərik. Deyə elçini aşağı göndərib, qapıdan çölə buraxdırdı. Sonra ətrafındakilərə sərhə döndü. Diqqətlə hamiya göz gəzdirdi. Belinin xəfif donqarı içəri çəkildi. "Eşittinizmi əskərlər?" dedi. "Kraçın casus vasitəsi ilə bizim 110 nəfərdən ibarət olduğumuzdan xəbər tutub. Üzərimizə 2000 adamla gəlib" təklif elədiyi vreni qəbul etməyə istəyənlər varsa əllərini qaldırsın. Kimsənin əli qalxmadı. Elə isə hazır olaq. Aytdı. Bir gürultu qopdu. Hazırıq. Hamımız, hamımız hazırıq. Qonçlarımız, qalxanlarımız yağlı, yatağanlarımız kəskin. Bu gün zəfər bizimdir. Amin. Amin. Quru kadı, ey aləmlərin Rəbb-i deyə əllərini qaldırdı bir duaya başlayacaqdı. Dəli Məhəmməd siyr məqlunc qarşısında dikəldi. Lopa bığlı, göy gözlü, geniş bəyaz şöhrəsi yeni doğulmuş bir ay kimi parlıyırdı. Duanı burax əfəndi. Əfəndi əslı yunancadır. Ər hörmətli adam. 1. Keçmişdə hörmət əlaməti olaraq oxunmuş adamlara ziyaliyə edilən müraciət. Hazırda müraciət forması kimi istənilən şəxsə deyilir. 2. Sünni ruhanilərinə verilən ləqəb. Qəza duadan fəzilətdir. Gəl, lütfələ bizə bu qapını aç. Hamımız hazırıq. Bu ayağımıza gələn qəza fürsətini qaçırmayaq. Quruq adının əlləri yanına düşdü. Dəli Hüsrəv də dostunun yanında durmuşdu. Bütün əskərlər bu iki dəlinin arxasında sıralandılar. Sanki hamısı bir anda dəliyə çevrilmişdi. Bir ağızdan aç bizə qapını, aç deyə bağırmağa başladılar. Quruq adının yerindən oynayan iri gözləri yaşardı. Üzü sapsarı oldu. Uzun qara saqqalı qımıldadı. Dəliləri belə titrədən bütün əskərlərin saçlarını ürpədən ilahi bir ağa ahəngi qədər təsirli səsi ilə hayqırdı. Meydan ərləri, ey mərdlər, paşahımız Sultan Süleyman eşqinə bu sözümü dinliyin. Mənim muradım sizi qəzadan əngəlləmək deyil. Bu gün can baş fəda olsun. Xüsusilə də sabah Qurban bayramıdır. Fəqət baxın məqsədim nədir? Bu gün cümədir, həm də bayram ərefəsidir. Bu gün hacılarımız Ərəfatda, Ərəfat dağı Səudiyyə Ərəbistanında Məkkə şəhərinin 25 kilometrliyində yerləşir. Hacı namizədlərin Ərəfə günü toplandıqları dağa Ərəfə deyilir. Qurani-Kərimin Bəqərə surəsinə görə Adəmlə Həvvə şeytana aldanıb cənnətdən qovulduqdan sonra Allahın qəzəbinə gəldikləri üçün uzun müddət bir-birindən ayrılışırlar. Allahın mərhəməti ilə onlar Ərəfat təpəsində bir-birinə qoşulurlar. Buna görə bura tanış olmaq mənasını verən Arafə, Ərəfat deyilir. Digər möminlər camilərdə Bizim hökumət əskərlərinin zəfəri üçün dua eləməyədiklər. Buna şübhəsi olan varmı? Xeyr, xeyr, əsla. O halda münasib olan budur ki, biz də namazlarımızı qılaq, gözlərimizin yaşını tökəyik, dua eləyək, bir-birimizlə halallaşaq, sonra qəzaya girişək. Qalanlarımız qazi, ölənlərimiz şəhid olsun. Dünyada yaxşı adla anılaq, axirətdə peyğəmbərimizin bayrağı altında toplanaq. Nə deyirsiz? Razıyıq. Çox gözəl. Əskərlərin hamısı buna razı oldu. Günortaya qədər gözlədilər. Abdest alıb namaz qıldılar, təkbir çəkdilər, halallaşdılar. Fransızın əskərləri mühasirəyə aldıqları palankadan yüksələn dərin uğultunu, onların təklif elədiyi və müzakirə-münəqişəsinin gürültüsü sənaırdılar. Kəfildən uzaqdakı türk qüllələrindən atılan işarət topları eşidildi. Bu biz çaparaq gəlirik demək idi. Quruçadı hasarın qapısını açdı. Qırjqal döyüşçiləri Allah, Allah nəğələri ilə müthiş bir daşqın, bir dəniz kimi fışqırdılar. İki qoldan hücum edilirdi. Qollardan birisinə dəli Hüsrəv, birisinə dəli Məhəmməd başçılıq eləyirdi. Ovalıqda qırıjqala gələn yollardan toz dumanı qalxırdı. Neçə minatlının imdad tələsseyini sanmaq olardı. Düşməni bu halı görəndə çaşdı. İki atəş arasında qaldığını anladı. Halbuki toz duman içində yaxınlaşan ancaq 5-10 əskərdi. Aləm bir-birinə dəydi. Dəli Məhəmmədlə Dəli Hüsrəvin dəstələri düşməni qaçırmamaq üçün möhkəm-möhkəm mühasirə eləyirdilər. Quruqadı cübbəsini atmışdı. Əlində qılanc cəsarətləndirdiyi döyüşçülərin arxasınca yürürdü. Dəli hüsrəf bir sərxoş kimi kraçininin alayına soxlaraq qarşısına çıxanı doğurur, doğurur, inanılmaz cəldliklə qaçaqanları haqlayır, ikiyə bölürdü. Quru kadının gözləri dəli Məhmədi aradı, döyükdü, görə bilmədi. Görəsən o idimi? ürəy yağışına gəldi. Düşmən səfinə qarışıb qaynaşan qolun arxasında iri bir vücud yerə sərilmişdi. 50-60 addım qədər özündən uzaqdı. Qara, hündür atlı bir döyüşçüsüz nizəsini bu uzanmış vücuda saplıyırdım. Ona tərəf irəllədi. Tələsərkən ayağı bir daşa ilişib yuvarlandı. Qılincını saldı. Cəld özünü toparlayıb qalxdı. Düşən qılincını götürdü. Dikəlib tələsikliyi tərəfə baxdı, süvari atından enmiş, nicələdiyi şəhidin başını bədənindən ayırmışdı. Bir anda kəşdiyi baş əlində yenə qara bir şeytan kimi Şahəqalxan atına sıçradı. Qaçacaqdı. Quruqadı bütün qüvvəsi ilə ona yetişmək üçün irəli atılarkən, sol tərəfdə dəli Hüsrəv Qalxanını yelliyərək gücü gəldiycə bağırdı. "Məhəmməd, Məhəmməd, canını verdin!" Başını vermə Məhəmməd. Bu nərə nə qədər mütəhiş, nə qədər təsirli, nə qədər yanıqlı idi. Quru qadı, vay, dəli Məhəmmədmiş deyə olduğu yerdə donub qaldı. Elə o an 40 addım qədər yaxınlaşdığı kəsik başlı şəhidin yerdən ayağa qalxdığını gördüm. Nəfəsi tutuldu, çaşdı. Bu başsız vücud onun kəlləsini götürən zirehli süvariyə tərəf qaçırdı. Çatıb əli ilə elə bir zərbə vurdu ki, lənətə gəlmüş suvari o anda atından tępəsü üstə yuvarlandı. Götürmək istədiyi baş əlindən yerə düşdü. Dəli Məhmədin başsız vücudu canlı imiş kimi əyildi, yerdən öz kəsi başını götürdü. Elə həmin dəqiqə yorğun bir qəhraman kimi uzandı. Bunu quru kədədən başqa kimsə görə bilməmişdi. Hər kəs qaçaqan düşməni qovurdu. Yalnız dəli Hüsrəv Üzün ağ olsun, ey igid, deyə bağırdım. Sonra quru kədiyə doğru qaçaraq soruşdu. Gördünmü bu igidi? Görməməy mümkünmü idi? Quru kədi daha səsinə çıxara bilmədi. Gördüyü möcüzə onu dondurmuşdu. Olduğu yerdə elə dimdi qalmışdı, sanki ayaq üstə ölmüşdü. Dəli Hüsrəv onu bərk silklədi. Nə durmusan, haydi qəzaya düşmən qaçırdı. Dəli Hüsrəvin səsi quru qadını özünə gətirdi. Allah, Allah deyərək irəl atıldı. Mücahidlərə qarışdı. Savaş axşama qədər çəkdi. Hər meydanın qanlı üzünə gecə qara saçlarının səpəliyərkən növbətçinin "İgidlər, hasara!" səsi eşidildi. Geri dönən əskərlər içində qılıncdan qan daman quru qadı bir neçə sipahi ilə bayırda qaldı. Yaralıları daşıtdı şəhid olanları saydırdı. Bular tam 19 qəhrəmandır. Düşmən 64 cəsəd buraxmış, digər ölülərinin hamısını qaçırtmışdı. Qurokadı səhərdən bəri yemək yeməmiş, su içməmiş, durub dincəlməmişdi. Toplatdığı şəhidləri hasarın önündəki meydana yığdırdı. Şəhid Dəli Məhəmmədin cəsədini özü tapdı. Kəsi başı qoltuğumda yuxudaymış kimi sakitcə yatırdı. Tapdığı yerdə dəfn elədi. Sora yanındakıları içəri qovdu. Bu təzə məzarın başına çöktü. Əzbərdən Yasin oxumağa başladı. Bayırda kimsə yoxdu. Yalnız uzaqda palanka qapısındakı növbətçi var gələliyirdi. Quru cadı önündəki məzarın birdən yam-yaşıl nurlara bələndiyini gördü. Səsi qısıldı. Dudaqlarını tərpədə bilmədi. Çənəsi kilidləndi. Bu yaşıl nurun içində dəli Məhmədin qanlı boynuna sarılmış bəyaz qanadlı bir mələkə həm onun nur əlləri ilə oxşuyur, həm açıq alnından öpürdü. Bu isti, bu yaşıl nur böyüdü, daşdı, bütün alam bu nura qərq oldu. Quru kadının gözləri qamaşdı, ruhu yanıb qarsalandı, özündən getdi. Onu ilk dəfə belə dərin bir yuxuya dalmış görən yoldaşları zorla qaldırdılar. Qoltuqlarına girdilər. Haydi, qapı bağlanacaq, dedilər. İçəri gir. Quruq adanın dili tutulmuşdu. Cavab verə bilmədi. Sərxoş kimi yırğalana-yırğalana hasara girdi. Hələ də titriyirdi. Palankanın içində dəli hücrəvin hücrəsindən keçərkən dayandı. Qulaq verdi. Ağlayırmı, inliyirmi deyə. Xeyr, dəli atını qoşalıyır qaşollayır, keyfi kök halda nəğmə oxuyurdu. Səsləndi. Üsrv, əfəndim. Qapı açıldı. Qaşova əlində qolları qışları çırmalı, iri başlı, dəli hüsrəv göründü. Quru kadı ağzını açıp bir şey soruşmadan, gördünmü dəli Məhəmməd nəy nədi? dedi. Sən də mənim kimi kənardan gördünmü? Quru kadı ötüb keçdi. Dəli hüsrəv doqqaz qapusunu qapıyıb yenə oxumağa başladı. Quraqadı Palankada səbəhi diri gözlə açdı. Günəş doğmamış, Dəli Məhmədin məzarının üstünə gəldi. Bundan sonra bütün günlərini bu məzarın başında keçirirdi. Məzarın daimi ziyarətçisi olmuşdu. Böyük bir daş yondurdu, yazdırıb məzarın başına qoydurdu. Beş vaxt namazlarını belə cemaatın bu qəbrin başında qıldırdı. Artıq nə niyyət eləsə ona nail olurdu. Gərgəldə, qonşu plankalarda Quruqada haqqında dəli olub deyirdilər. Hər an sonsuzluq badəsini içmiş, əzəli bir sərxoş kimi, nəhayətsiz bir özünü unutma, bayılma, sonsuz bir şövq, dincilik bilməyən bir həyəcan içində yaşayırdım. Fəqət necə dəniz çanağına sığmadısa, onun böyük sirri də ruhuna sığmadı. Daşdı o Savaş günü gördüyü xariqəni hər kəsə danışmağa başladı. Hətta daha irəli getdi. Çox yaxşı oxuduğu Mövlüd-i Şərif üslubu ilə o gün gördüyünü yazdı. Mövlüd-i Şərif Məhəmməd peyğəmbərin doğum tarixi 570-ci il, fevralın 14-17-si təxmin edilir. Dəqiq tarix olmadığı üçün bütün həftə Mövlüd həftəsi adlanır. Şərəfinə deyilən şeir və qəsidələrdir. Mövlud ənənəsinin tarixi hələ Hz. Məhəmmədin həyatda olduğu vaxta gedib çıxır. Yüzlərcə beytli bir dastan düzüb qoşdu, amma o əvvəlki şövqü qeyb oldu. Ruhuna qatı bir qaranlıq çöktü. Qalbinə acı bir ağırlıq doldu. Artıq dəli Məhəmmədin Yaşıl Nurdan məzar çində sürdüyü ilahi zövqü görməz oldu. Bu məhrumiyyət onun ağlını çaşdırdı. Yeməkdən, içməkdən kəsildi. Bir gün yenə pərişam bir halda ətrafda dolaşarkən dəli hüsrə fəraz gəldi. O da gəzintiyə çıxmışdı. Əlindəki yay ilə yavaşca quru cadının kürəyinə toxundu. "Ağmaq!" dedi. "Niyə gördüyünü xalqa söylədin? Adam gördüyünü dilə gətirib danışarsa, möcüzənin təsiri itər. Əgər sussaydın, gördüyün kəramətə ölüncə qədər şahid olacağdım." Quru cadı yerə diz çöktü. Ağlamağa başladı. Çox pərişanam deyə inlədi. Lütfələ gəlməni qəflət yuxusundan oyat. Mənim o görmüş olduğum durum nə hikmətdir? Mənimlə səndən başqa onu görən oldumu? Bir görən daha var. O can hər kəsə görünməz. Kimdir, bilə bilməzsən. Başqaları bunu görmədiksə, biz ikimiz nə üçün gördük? Bu şəhidlik müjdəsidir. İkimiz də mütləq şəhid düşəcəyik. Quru cadı getdikcə elə sərsəri, elə pərişan, elə bərbad oldu ki, onu çox sevən Vali Əhməd bəy də bu dindən gələndə onun bu halını görüb çox kədərləndi. Nəhayət bu dəli bir adamdır. Palankada xidmətindən istifadə oluna bilməz, deyə geriə göndərməyə məcbur oldu. Aradan bir xeyli vaxt keçdi. Sərhəddə deyil, hətta Qrişqal hasarında belə hər kəs onu unutmuşdu. Yalnız yazdığı dastan oxunur. Heç unudulmurdu. 12 il sonra Zigetvarın zəbtinin gedişində yaralılar toplanarkən məşhur qəhrəman Dəli Hüseyvin bir mermi ilə parçalanmış cəsədinin yanında uzun boylu, ağ saçlı, ağsaqqallı, yaşıl cübbəli bir şəhid tapdılar. Qibləyə doğru üzü üstə uzanıb yatan bu şəhidin iri yaşıl sarığı Azca da olsa pozulmamışdı. Üzərində heç bir silah yoxdu. Harasından yara aldığı bəlli değildi. Günlər içə sürən mühazirə əsnasında heç kim belə bir adam görməmişdi. Araştırma aparıldı. Kim olduğu anlaşılmadı ki, anlaşılmadı. O vaxt bir çox əskərin qeyibdən imdada gəlmiş bir dost köməkçi sandıqları bu şəhid görəsən qrişqal hasarının o keçmiş dəlik adısı idimi?